Lənkəran rayon mərkəzi xəstəxanasında ana ölümü qeydə alınıb. Reportun Cənub mərkəzinin verdiyi xəbərə görə 2001-ci təvəllüdlü Rəqsanə Səmid qızı Xangəldiyeva dünən doğuş sancıları ilə Lənkəran rayon mərkəzi xəstəxanasının doğum şöbəsinə qəbul olunub. Xangəldiyeva bugün əməliyyat yolu ilə oğlan uşağı dünyaya gətirib, lakin qadın bir neçə saat sonra dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.